28-ci -um sual. A maddəsinin su ilə qarışığı e, su ilə qarışığını distile etməklə, B maddəsinin su ilə qarışığını isə süzməklə ayırmaq olur. A və B maddələri üçün uyğun olanları seçin. Deməli, əgər e, distile etməklə ayrılırsa, ayına suyun qarışığı A burada ola bilər olsun e, sirke və ola bilər olsun etil spirti. Çünki hər iki maddə e, suda həll olur və suda həll olan mayeləri də ayırmaq üçün biz distillərdən istifadə edə bilərdik. Bu etil spirtinə ki, şəkarisə mayedir. Onura A-ya 1 və 2 uyğundur. Avtomatik sualımızın düzgün cavabı D variantı olur. B maddəsində olacaq qum və hənqı daşı ki, olar da suda həll olmur da. Suda həll olmayan maddələri də süzmə ilə ayırmaq olar. 80-ci sual hansı maddə dəyəri 10 dərəcə C-dən 60 dərəcə C-dəki temperaturu intervalında aqreqat halı dəyişmir? Deməli, dəyərlər 10 dərəcədən 60 dərəcə sessiyadək deyir bizə. Eee, deməli birinci x maddəsinə baxırıq. X maddəsi üçün bu şəkildədir. 40 dərəcə, 152 dərəcə. 152. Yəni 10 dərəcə baxın bu hissəyə düşəcək. Bu T ərimədir 40 dərəcə. Bu da T qaynamadır. Maddələr ərimə temperaturundan aşağı hissədə olacaq bərkalda Ərimə temperaturu ilə qaynama temperaturu arasında olacaq maye aqreqat altında. Qaynamadan da yuxarıda olacaq qaz aqreqat altında. İndi bizə birinci nə deyir? Deyir ki, temperaturu 10 dərəcədən 60 dərəcə C-dəki dəyişəydə bu interval. 10 dərəcədən 60 dərəcə. 10 dərəcə bu istiyə düşdü. 60 dərəcədə bu istiyə düşəcək. Baxın, bərkdən mayeyə keçid oldu. Yəni aqreqat alt dəyişdi. Bu olacaq dəyişir bizim dəyişmir deyir. Onlar x olan sıraları çıxacağıq. X də çünki dəyişdi. Y-də vəziyyət necədir? Y-də vəziyyət, yəni eyni şeyi yazaq. Deməli olsun neçə dərəcədir? Müsbət 5 dərəcə, bir də müsbət 230 dərəcə. Yenə yəni də 10 dərəcənin 60 dərəcəsi. 10 dərəcə və 60 dərəcə hər ikisi hiss bu hissəyə düşəcək. Yəni mayı aqreqat olan hissəyə düşəcək. Deməli temperatur dəyişməyibdi. 10 dərəcədə də, 60 dərəcədə bu hissədə olduğundan Ə, e, temp burda aqreqat hal dəyişməsi olmayacaq. Ona görə y-yə 100% götürəcək. Bu variant da getdi. Z-ə baxırıq. Z deməli e, olacaq mənfi 10 və 80 dərəcə. Yenə də 10 dərəcə ilə 60 dərəcə bu aralığa düşəcək. Yenə də mayı aqreqat halı deməkdir bu. Belə çıxır ki, Z də, də, də dəyişməyib. Sualımızın düzgün cavabı olacaq y və z, C variantı. 81-ci sual yenə də tam-tamına həmen məntiqdir. Baxın, 20 dərəcə bu hissiyə düşəcək, yəni ərimədən aşağı istiyə düşəcək. Deməli, bərk halı idi. 70 dərəcə bu hissiyə düşəcək, deməli, maye halı idi. Onu belə çıxırıq, bunda dəyişibdi. Yenə də x olan sıraları çıxaq. y-də 20 70 yenə də bu aralığa düşəcək. Həmçinin burada da bu aralığa düşəcək. Ki burada da maye aqreqat halındadır. Deməli, 81-də də, də düzgün cavabımız olacaq y və z. Gəlir 82-ci, 20 dərəcə, ə, daha sus 82-ci sual. 20 dərəcə C temperaturunda X, Y və Z maddələrinin aqreqat halını müəyyən eləyin. Deyəsələr 20 dərəcə bu hissəyə düşəcək. Yəni ikisinin ərimə ilə qaynama arasına düşəcək. Ki, orada maddə maye halda idi. Deməli, X-imiz oldu maye. Avtomatik bu variantlar getdilər. Sonra 20 dərəcə bu hissəyə düşdüyü y üçün bu hissədə də y üçün bərk aqreqat halı idi, daha doğrusu qaz aqreqat halı idi. Deməli y-imiz olacaq qaz aqreqat halında. Avtomatik düzgün cavabım çıxdı B variantı. Z də bərk halda olacaq çünki 20 dərəcə bu hissəyə düşür. Bu hissədə də bərk haldadır. Sorum 83-cü sual yenə yəni də həmən məntiqdir. 10 dərəcə istəmadən aqreqat halını müəyyənləyin. 10 dərəcə C x üçün bu hissəyə düşəcək. Yəni x olacaq bərk sorum y üçün 10 dərəcə bu hissəyə düşəcək. Daha doğrusu e, deməli xımız oldu maye, ortalığa düşdüyündən x oldu maye, y imc olacaq qaz. Çünki e, qaynama temperaturundan yuxarıya düşüb 10 dərəcə boyunca bu, bu hissəyə düşür, yəni bu olacaq bərk. Düzün cavabımız belə olacaq. X olacaq maye, y olacaq qaz, z olacaq bərk maddə.